Qafiyə axtarışına çıxanlara bir baxın. Yığışdır. İstədim görüm, Ruslan yaxşı şeirlər yazır. Mən də bir aqsaqqal kimi istəyirəm biraz, belə deyək, tənzimliyim orasına burasına sağ olsun ki, özü müraciət elədi ki, bir dənə bax gör, birdən də. İndi elə var, özü yazır, məsələn. Hansı Namiqin əli işlərdi, Çinəri. Bizim ssenarimizdə Namiqin də çox böyük qatqısı var, bunu xüsusi qeyd eləmək lazım.